Salamlar, hər birinizi xoş gördük. Bu gün bu videoda mən sizə e, metodik çərçivədə adı çəkilən yeni qanunlardan biri haqqında danışacağam. Əslində biz burada əks olunan bəzi mövzuları əvvəllər toplu, yəni bütövlükdə qanunların çərçivəsində öyrənirdik, amma artıq burada sadəcə ayrıca bir formatda qanunun ayrı bir şəkildə verildiyinə görə mən istədim ki, elə bu nüansada toxunum sizlər üçün. Mövzumuz üm təhsil haqqında Azərbaycan Respublikasının qanunu olacaq. Burada hansı məsələlər əksilətdir? Maddə-maddə biz indi burada baxacağıq. Maddə 9. Maddə 9. Bizə lazımdır burada 1-ci. Burada üm təhsil proqramı, yəni kurikulumlar haqqında məlumat verilib və qeyd edilir ki, bu proqram səviyyələr üzrə ümmi təhsil məzmununu müəyyənləşdirir və üm təhsil proqramı üm təhsilin dövlət standartlarına və məzmununa dair qanunla müəyyən olunan ümmi tələblər nəzərə alınmaqla müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən təsdiq edilir. Yəni bunlar artıq ümumi, bəsit cümlələrdir ki, biz bunları demək olar ki, bütün qanunlarda görürük. Nələr daxildir üm təhsil proqramına, yəni kurikulumlarına? Bura daxil olacaq fən üzrə kurikulumlar, yəni bildiyimiz fən kurikulumları, dərsdən kənar məşğələlər, məktəbdən kənar təhsil proqramları və tədris planları. Yəni üm təhsil proqramı bizə nə üçün lazımdır? Dərsimizi tədris edən zaman bizə köməkçi olan vasitələrdir. Fән üzrə kurikulumlar, dərsdən kənar məşğələ, məktəbdən kənar təhsil proqramı və tədris planları. Baş fən kurikulumlarına nələr daxildir? Yadınıza gəlirsə, biz əvvəllər biz bunu öyrənirdik. Fən kurikulumunun strukturu neçə hissədən ibarət idi? Deyirdik, əsas soruşsa 3, ümumi soruşsa 4 hissədən giriş idi, məzmun idi, strategiya idi və qiymətləndirmə idi. Artıq isə biz deyirik ki, fən kurikulumuna nələr daxildir? Və girişdi, məzmundur, strategiyadır. Bunları artıq açmışıq tam bir formatda təqdim eləmişdir ki, fənn kurikulumuna daxil olanlar fənnin məqsəd və vəzifələridir, fənnin tədrisinə verilən tələblərdir, ümumi təhsil səviyyələri və hər bir sinif üzrə təhsil nəticələri, təlim strategiyaları, fənd daxili və fənlər arası inteqrasiya, baxın qeyd etdim ki, burada gördüyünüz kimi artıq fənn üstü inteqrasiya anlayışımız yoxdur, iki inteqrasiyamız var, fənd daxili və fənlər arası. Qiymətləndirmə vasitələri və meyarları fənn kurikulumlarına daxildi. Eyni zamanda da təhsil materialları planlaşdırılması üçün metodik metodik tövsiyələr öz əksini tapıb fən kurikulumuna daxil olan məqsədlər içərisində ümiyyətlə yadımıza salaq fən kurikulumu nədir? Ayrı-ayrı ayrı fənlərə aid xüsusiyyətləri özündə əksilətdirən konseptual sənəd idi və bura demişdi ki, hər bir fənnin belə deyək, metodik vəsaitlərini biz fən kurikulumu kimi fən kurikulumundan nümunə olaraq göstərə bilərik. Ümiyyətlə biz bütün bunlardan, ümumi təhsil müəssisələrində təhsil alanlara tədriz edilən bütün fənlərdə təhsil proqramlarını nəzərə almalıyıq, onların əsasında keçirməliyik. Bir də nə yenə də hər, e, tə, yəni təzəlikcə hər bütün qanunlarda qeyd etdiyimiz kimi, sağlamlıq imkanları məhdud olan şəxslər üçün sosial bacarıqların inkişafına dair xüsusi təhsil proqramları təşkil olunur və həyata keçirilir və müvafiq maddi-texniki baza və ixtisaslı kadr potensialı olduğu halda Azərbaycan Respublikasının ümətəsiz sistemində beynəlxalq təhsil proqramlarını da biz həyata keçirə bilərik. Daha sonra maddə 11-ə keçid edəcəyik. Burada ümumi təhsil sisteminin quruluşundan söhbət açılır. Ümumi təhsil sistemi ilə üm təhsil pilləsinə nələr daxil idi? Ümiyyətlə üm ümum təhsil sistemi deyəndə nələr başa düşülməlidir? Bu bütün ümumi təhsil müəssisələri, üm təhsil prosesi ilə məşğul olan və üm təhsil xidmətləri göstərən qurumlar, ə, informasiya mərkəzləri, idman, sağlamlıq və istirahət düşərgələri, idarəetmə orqanları və onların tabeliyindəki qurumlar daxildir. Eyni zamanda da assosiasiya, cəmiyyətlər, elmi metodik şuralar və qeyri hökumət təşkilatları da bura nümunə ola bilər. Ümti təhsil səviyyələri, üm təhsil pilləsinin səviyyələri hansılardır? Burada əslində var idi məktəbə hazırlıq, bəli, məktəbə hazırlıq 5 yaş, ibtidai təhsilimiz, ümumi orta təhsil və tam orta təhsil səviyyələrindən ibarət ümti təhsil pilləmiz. Ümumi təhsilin təşkilində biz necə olmalıyıq? Ümumi təhsilin təşkili zamanı pedaqoji prosesin tamlığı nəzərə alınmalıdır. Yəni öyrədici təhsil prosesimiz öyrədici, tərbiyədici və inkişafetdirici xarakter daşımalıdır və təbii ki, ümumi təhsildə tədris olunan bizim təhsilimiz fərdin cəmiyyətin dövlətin maraqlarına uyğun olmalıdır. Burada əsas məqsədimiz təhsil alanlara 7 21-ci əsr bacarıqlarını aşılamaq, növbəti pillədə onların təhsil almaq imkanlarını təmin etmək, imkanları verməlidir. Ümumi təhsil pilləsi biz məktəbə hazırlıq mərhələsindən ibtidai, ümumi orta və tam orta təhsil səviyyələrini əhatə edir. Bunu artıq biz dedik. Məktəbə hazırlıq mərhələmiz 5 yaşdan, ibtidai təhsilimiz isə 6 yaşdan başlanılır. Valideynlərin və digər qanuni nümayəndələrin müraciəti ilə hər təqvimin ilinin sonuna dək 6 yaşı tamam olan uşaqlar da ümid təhsil müəssisəsinə qəbul edilə bilərlər. Məktəbə hazırlıq qruplarına uşaqların qəbulu müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın ə, müəyyən etdiyi qaydada həyata keçirilir həyatı keçirilir və bunu da qeyd edilər ki, üm təhsil məktəbi ibtidai, üm orta, tam orta məktəb formasında ayrı-ayrılıqda da təşkil oluna bilər. Yəni bu nə deməkdir? Tutaq ki, 4 illik məktəblər, 9 illik məktəb deyirik. Bax bunlar əslində üm orta 9 illik məktəb, üm orta məktəb adı altında gedir və uşaq burada üm orta təhsilini alandan sonra gedir tam orta təhsilini başqa bir məktəbdə almaq məcburiyyətində qalır. Yəni bu formada da biz ə, üm təhsili həyata keçirə bilərik. Daha sonra Uzkar kənd yerlərində əgər şagirdlərin sayı azdırsa, az komplektli formada fəaliyyətinə yol verilir bunların və daha az saydadırsa, bu zaman da ibtidai siniflərdən kompleks siniflər təşkil olunur. Məsələn, mən deyim ki, mən müştədidiyim məktəbdə hal-hazırda vəziyyət belədir. Biz 2-4 və 1-3-cü sinifləri birləşdirmişik, kompleks sinif yaratmışıq və o formada dərsinizə tədris edir. Çətinlikləri varmı? Bəli, var, amma yəni uşaq sayı az olduğuna görə biz bunu etmişik. Deməli, ee, daha sonra biz nəyə fikir verməliyik? İbtidai sinif şagirdlərinin proqram materialları, səmərəli mənimsəmələrinə və təhsil nailiyyətlərinin yaxşılaşdırılmasına, dünya görüşlərinin formalaşdırılmasına, bacarıqların inkişafına dəstək məqsədi ilə ə, qrup şəklində yaradılır və gün uzadılmış qrupların təşkili qaydasını biz müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi ə, orqan tərəfindən müəyyən olunur. Ə, daha sonra Ümtiəslərin səviyyələri üzrə müddəti bir səviyyədən digər səviyyəsinə keçid qaydalarını yenə də icra hakimiyyətinin orqanının müəyyən etdiyi e, qurum tərəfindən müəyyən edilməlidir. Tədris ilinin müddətini də həmin orqan qurum müəyyən edəcək. Daha sonra ümtiəsl ümtiəsl müəssisələrində, peşə və orta ixtisas təhsili müəssisələrində, hətta belə ali təhsil müəssisələrinin tabeliyində yaradan yaradılan məktəblərdə həyatı keçirilir. Daha sonra biz burada göstərə bilərik ki, ümmtəhsil sistemində idman və yaradıcılıq qabiliyyətlərini inkişaf etdirmək məqsədilə burada bəzi məktəbdən kənar təsir proqramları da tətbiq oluna bilər. Bu, məsələn, şahmatlərnəkləri, idman məktəbləri, turizm, ekologiya mərkəzləri, yaradıcılıq mərkəzləri kimi deməli mərkəzləri nümunə göstərə bilərik ki, hansı ki bunlar da üm təhsil müəssisələrində həyata keçirilir. Üm təzil, ibtidai təhsil, üm orta təhsil, tam orta təhsil proqramları əsasında həyata keçiriləcək. Yenə də burada həyati bacarıqlar, sadə əmək vərdişlərinin öyrədilməsi əsas məqsəd kimi göstərir. Xüsusilə də ibtidai təhsilin məqsədi təhsil alanlarda oxu-yazı və hesablama bacarıqları, vətənpərvərlik və Azərbaycan xalqının dəyərlərinə, dövlət rəmzlərinə hörmət hisslərini aşılamaq və digər məntiqi təfəkkür elementləri, bədii estetik keyfiyyətlər və digər xüsusiyyətlər formalaşdırmaqdan ibarət olmalıdır. Ümurtə təhsilinin məqsədi nədir? Bu təhsil alanlarda nitq yazı və ünsiyyət mədəniyyətinin sağlam həyat tərzinin formalaşdırılmasını, onların dövlətə və dövlətçiliyə, Azərbaycan xalqının dəyərlərinə, ümumbəşəri dəyərlərə sədaqət ruhunda tərbiyə olunmasını, müvafiq təhsil proqramları üzrə əldə etdikləri bilikləri tətbiq etmək, müasir informasiya kommunikasiya texnologiyalarından istifadə etmək, cəmiyyətdə baş verən hadisələri dəyərləndirmək və öz gələcək həyat yolunu və fəaliyyət istiqamətlərini müəyyənləşdirmək kimi məsələləri və peşə seçimi ilə və əmək fəaliyyətinə hazırlığını təmin etməkdən ibarətdir. Artıq tam orta təhsil səviyyəsində isə təhsil alanlarda istedad və qabiliyyətlər reallaşdırılmalıdır. Müstəqil həyata hazırlamalıyıq onları. Onlarda fəal vətəndaşlıq mövqeyi və rəqabət qabiliyyəti, ümumbəşəri də dəyərlərə tolerantlıq, yəni dözüm ə, nümayiş etdirməyi formalaşdırmalıyıq. Ə, eyni zamanda da bir neçə ünsiyyət saxlamaq həxaric dillərdən birində və yaxud da bir neçəsində ünsiyyət baclaması da təmin olunmalıdır. Və iqtisadi dünya görüşünə kimi də niyərlənmək, 21-ci əsr bacarıqlarını bunlarda da formalaşdırmaq zəruri məqsədlərdən hesab olunacaq. Daha sonra mülkiyyət növündən və təbiiliyindən asılı olmayaraq bütün ümumi təhsil müəssisələrində təlim-tərbiyə prosesi dövlət təhsil standartlarına uyğun hazırlanmalıdır və beynəlxalq səviyyədə akreditasiya olunan, yəni yoxlanılan müvafiq təhsil proqramlarına əsasında keçirilməlidir. Ümumi təhsilin tam orta təhsil səviyyəsində təhsil e, təmayüllər üzrə, yəni humanitar, texniki və təbiət e, olmaqla təşkil edilə edilir. Təmayül siniflərinin şagirdlərinin sayı ən azı 15 nəfər olmaqla komplektləşdirilir. Tədris il ərzində əgər təmayül siniflərində şagird sayı azalarsa, siniflərin fəaliyyətinin davam etdirilməsində məhdudiyyət yaranmır. Ümətəhsil xüsusi aliyyətlərlə başa vuran məzunlarımız üçün də qızıl və yaxud da gümüş nişan təltiflərimiz var. Bunu da artıq biz bilirik ki, həmin icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən tərtib olunur. Azərbaycan da ümumi orta təhsil icbaridir, yəni məcburidir. 9-a qədərsən, uşaq məcburi şəkildə oxumalısən. Amma 10-11 isə könüllülük prinsipi həyata keçirilir. Xüsusi proqram əsasında təhsil verən təhsil müəssisələri istisna olmaqla, üm təhsil müəssisəsinin yerləşdiyi ərazidə yaşayan təhsil alanlar həmin təhsil müəssisəsinə iç növbədə qəbul olunurlar. Bu nə deməkdir? Məsələn, mən yaşıyıram Bakıda ə, və Bakı məktəbindən ya özümə yaxın olanı seçmişəm. Amma bir də nəzər tutaq ki, rayonda yaşayan ə, adam həmin məktəbi seçib, yazılıb ora düşmək istəyir. Birinci mən qəbul olacağam, əgər yer ə, yəni məhduddursa, birinci mən qəbul olacağam. Artıq kənardan gələn ə, yani artıq qəbul ola bilməyəcək. Daha sonra ümətəsib müəssisələrinə də uşaqların qəbulu, şagirdlərin sinfdən sinifə keçirilməsi və yer dəyişməsi qaydası da yenə də həmin o icra hakimiyyəti orqanının yaratdığı qurum tərəfindən müəyyən edilir. Daha sonra bilirik ki, tam orta təhsildə təhsil pilləsinin dövlət standartlarını əhatə edən belə də tam orta təhsilimiz pulsuzdur. Dövlət təhsil müəssisələri dövlət standartlarından əlavə tədris edilən beynəlxalq səviyyədə akkreditasiya olunan təhsil proqramlarını ödənişlə əsaslarla təşkil etmək hüququna malikdirlər. Yəni artıq beynəlxalq səviyyədə akkreditasiya ilə bağlı nəsə bir ə, məsələ varsa, sən burada ödənişlə əsaslarla oxuya bilərsən. Daha sonra üm təhsil müəssisəsində ümumiyyətlə formal təhsil həyatı keçirilir. Formal təhsilimiz nə idi yadımıza salaq? Bu dövlət təhsil sənədinin verilməsi ilə başa çatan ə, təhsil alma formamız idi. Amma ümümlükdə ibtidai təhsildə, ümumi orta və tam orta da biz əyani sərbəst, yəni eksternal təhsil alma formasından istifadə edə bilərik. Biz burada ə, üzr istəyirəm formal təhsilə təhsil alma dedim buna görə üzr istəyirəm formal təhsil formasından istifadə olunur formal təhsil formamız nə idi Bu ə, yenə də deyirəm rəsmi dövlət sənədinin verilməsi ilə başa çatan təhsil formamızdır, təhsil alma deyil. Amma təhsil alma formaları həm ibtidai də, həm ümumi də, ümmi orta da, həm də tam orta da biz həm əyanidən, həm də sərbəz təhsil alma formalarından istifadə edə bilərik. Qiyabi təhsil alma formasından burada istifadə etmək olmaz. Əslində burada mən ə, əlavə olaraq bir haşiyəyə çıxıram. Düzdür bu qanunda yazılmayıb, amma Akademiya şəraitik bizə göstərdi ki, biz həm ibtidaiyə, həm ümumi orta, həm də tam orta təhsildə eyni zamanda da distant təhsil alma forması ilə də, də dərsi e, həyata keçirə bilərik. Amma bizim əsas təhsil alma formamız bu səviyyələrdə əyani və sərbəst təhsil alma formalarıdır daha sonra yenə də biz burada da qeyd eləyirik ki, uşaqlar bu təhsil alma formaları çərçivəsində evdə al, təhsil, fərdi təhsil və stasionar təhsildə təşkil oluna bilər. Beynəlxalq fən olimpiadalarının qalibləri istənilən ixtisaslar üzrə, Respublika fən olimpiadalarının, yüksək səviyyəli beynəlxalq müsabiqələrin və yarışların qalibləri müvafiq ixtisaslar üzrə ali təhsil müəssisələrinə müsabiqədən kənar qəbul ola bilərlər. Həmin olimpiadaların beynəlxalq müsabiqələrin və yarışların siyasəti yazısı. Onların qalıblərinin ali təhsil müəssisələrinə müsabiqədən kənar qəbul qaydası müvafiq yenə də icra hakimiyyəti orqanı müəyyən etdiyi orqan qurum tərəfindən müəyyən edilir. Beynəlxalq səviyyədə əgər akkreditasiya olunan təhsil proqramları üzrə Ümumi təhsil almış abituriyentlər, yenə də müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilən şərtlər yerinə yetirilməklə təhsil aldıqları dildə tədris olun olunan ixtisaslar üzrə ali təhsil müəssisələrinə müsabiqədən kənar qəbul oluna bilərlər. Ə daha sonra təhsil alanların peşə seçiminə və əmək qüvvə fəaliyyətinə hazırlanması məqsədilə ümüti təhsil müəssisələrində peşə yönümlü xidmətlə təşkil edilir və peşə yönümlü xidmətin müvafiq icra hakimiyyətinin orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilmiş qaydada həyata keçirilir yenidə. Yəni bunlar ümumi məsələlərdir ona görə də sadəcə keçirik. Daha sonra bizə burada nələr lazımdır? Maddə 21-imiz ümüti təhsil prosesinin iştirakçıları kimlərdir? Bura təsisçilərdir, təhsil alanlardır, təhsil verənlərdir. Təhsilin köməkçi heyətidir, tip xidmət işçiləri və digər işçilər, valideynlər və ya digər qanuni nümayəndələr, təhsil idarəetmə orqanları və bələdiyyələr və bir də ümmtəhsil müəssisəsi ilə təhsil sahəsində əməkdaşlıq edən digər fiziki və hüquqi şəxslər aiddir. Amma hər zaman dediyim kimi bizə daha çox lazımdır təhsil alan, təhsil verən və valideyn və digər qanuni nümayəndələr əsində mənim bilirsiniz ki, hüquq ə, təhsil qanunu ilə bağlı ayrıca bir video izahım var və mən orada onsuz da ə, bunların hər birinin hüquqlarını, vəzifələrini ayrı-ayrılıqda sizə izah etmişəm və ə, yəni kim istəsə aşağı linkini də buraxacam, girib baxa bilər. Necə asan tapa bilərsiz. Bunlar haqqında da danışmışam. Mən bu gün bu videoda daha çox danışacam, bəzi hüquq və vəzifələri olan əlavələr haqqında. Birinci gələn danışaq təhsil alanların hüquqlarına hansı əlavələr olub? Burda birinci əlavə olub nə? Biz artıq bilirdik ki, orada demişdi ki, təhsil müəssisəsini və tədris dilini e, sərbəst seçmək e, bu təhsil alanın hüququ idi və bir dənə ora xarici dili və eyni zamanda da dəstəncənar məşğələləri və təmayüllü seçmək əlavə olunub həmin cümləyə. Bu da artıq hüquqdur. Daha sonra şərəf və ləyaqəti aşağılayan fiziki, mənəvi və psixoloji zorakılıq hallarından, insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq hüququmuz var psixoloq yardım bunu əslində şifahi şəkildə çatdırmışdım amma artıq yazılı formada da təqdim edirəm. Ödənişsiz psixoloji yardım almaq bu təhsil alanın hüququdur. Bilik və bacarıqlarını təkmilləşdirmək üçün məktəbdən kənar təhsil müəssisələrinin imkanlarından istifadə etmək hüququ var. Artıq uşağın bu da yeni idi və bir də təsillə bağlı inkişaf yönlü tədbirlərdə iştirak etmək hüququm var. Heç kim səni məcbur edə bilməz ki, bu olimpiada da bu bilik yarışında sən mütləq şəkildə iştirak etməlisən. Bu təhsil alanın hüquqodur, hüquqlarımıza əlavələr bunlardır, cüzi əlavələrdir və hamsa aydın şəkildə başa düşülür. Vəzifələrə əlavələrimiz. Ə, ümumiyyətlə bunu da deyək ki, ümumi təhsil müəssisələri əgər şagirdlərin təhsil prosesi ilə bağlı olmayan işlərə və tədbirlərə cəlb edilirsə, bu zaman məsuliyyətə cəlb olunur. Ümumiyyətlə belə bir cəlb edilmələrə yol verilməməlidir. Daha sonra təhsil alanların vəzifələrinə bəzi əlavələrimiz də var. 1-ci əlavəmiz bundan ibarət ki, uşaq əgər üzürsüz səbəbdən dəstən yayım məhallarına biz yol verməməliyik. Verilən tapşırıqlara vaxtında və keyfiyyətli yerinə yetirməlidirlər. Yəni bu təhsil alanın vəzifələrindən biridir. Öz məktəb yoldaşları ilə təhsildə əməkdaşlıq etmək vəzifəsi var uşağın və bir də sağlam həyat tərzi keçirmək vəzifəsi var ki, mütblə şəklində bütün bunları uşaq təhsil alan qorumalıdır. Təhsil verənlə bağlı hüquqları ilə bağlı hansı əlavələrimiz var? Təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək və təkliflər irəli sürmək. Biraz bu var idi, əslində sadəcə biraz təkmilləşdirilib. Tədrisin forma və metod və vasitələrin sərbəst seçməyi var idi. Ora əlavə olunub. Tədris metodik vasitələrlə təmin olunmaq. Bax bu da təhsil verənin hüququdur və yeni ixtisas almaq, staj keçmək, ixtisas və elmi dərəcəsini yüksəltmək, bu da biraz təkmilləşmiş variantda idi deyə təqdim edirəm. Çünki onsuz da bu hüququmuz var idi. Vəzifələrdə hansı problemlərimiz var, yəni hansı əlavələrimiz var? sertifikatlaşdırmadan keçmək əslində var idi, sadəcə biraz təkmilləşdirmişik. Təhsil proqramlarının mənimsənilməsini təmin etmək, keyfiyyətli təhsil vermək. Bax, mənimsəmə hissəmiz vardı, bir dənə bura keyfiyyətli təhsil verməyi əlavə etmişik. Üm Təhsil Müəssisəsinin daxili intizam qaydalarına əməl etmək və əmək müqaviləsi ilə müəyyənləşdirilmiş əmək funksiyasını yerinə yetirmək. Əmək, əmək, əmək funksiyasını yerinə yetirmək vəzifədir. Valdeynlərlə əməkdaşlıq etmək bu da yeni əlavə olan vəzifələrdəndir. Təhsil alanların təhsil nailiyyətləri barədə valideynləri məlumatlandırmaq vəzifəm var və bir də məktəb rəhbərliyi, məktəb psixoloqu, həmkarları ilə əməkdaşlıq etməlidir. Təhsil alanların təlimi və inkişafı ilə bağlı məsləhətləşmələr aparmaq kimi də vəzifəsi var təhsil verənin. Valdeyn və digər qanuni nümayəndələrin vəzifələrinə əlavə var, hüquqlarına yox. Bir dənə də orada hansı əlavəmiz var və valideynlə bağlı vəzifədə məktəb kollektivi ilə əməkdaşlıq etməlidir, ümümtəhsil müəssisəsinin daxili intizam qaydalarına riayət etməlidir və işqüzar nüfuzu qorumalıdır. Baxın, əlavələrimiz bundan ibarət idi: hüquq və vəzifələrə, yerdə qalan barədə Mən daha ətraflı aşağıda linkini buraxacam. O videodan gedib baxa bilərsiz. Və övladını təhsildən yayındıran valideynlər məsuliyyət daşıyırlar. Onları ciddi belə deyək problemlər gözləyir. Daha sonra əlavə maddəmiz olaraq 27-ci maddə əlavə olunub. Bu maddəmiz pedaqoji fəaliyyətlə məşğul olma barəsindədir. Ümumiyyətlə kimlər pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər? Birincisi pedaqoji ixtisası təhsili olmayan ailə təhsirli mütəxəssislər e, icra hakimiyyəti orqanının müəyyən etdiyəyi qaydada pedaqoji fəaliyyətlə məşğul ola bilərlər. Yəni biz artıq bilirik də bəzi ixtisaslar var ki ə baxmayaraq ki, onların təhsili pedaqoji təhsil deyil, amma onlar pedaqoji fəaliyyətlə məşğul ola bilərlər. Bəs kimlər ola bilməzlər? Əgər məhkəmənin qanuni qüvvəyə minmiş qərarı ilə pedaqoji fəaliyyətlə məşğul olması qadağan edilibsə, ağır cinayət törədi və məsuliyyətini məhkumluğu üstündən götürülməmiş və ya ödənilməmiş şəxsdirsə, fəaliyyət qabiliyyətsizliyi və ya məhdud fəaliyyət qabiliyyətli olmasına ha belə barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiqinə dair məhkəmənin qanuni qüvvəyə minmiş qərarı varsa pedaqoji fəaliyyətlə məşğul olmasına ümmiyyətlə qadağa qoyulan müəyyən xəstəliklərə görə şəxsdirsə bu zaman onun pedaqoji fəaliyyətlə məşğul olmasına yol verilmir. Bir də əgər mən dərs zamanı etik davranış qaydalarını pozmuşamsa, bu zaman mənim əmək müqaviləmə xıtam verilir və mən 1 il müddətinə cəmi pedaqoji fəaliyyətlə məşğul ola bilmirəm. 1 ildən sonra pedaqoji fəaliyyətimə qayıda bilərəm. Və bir də maddə 28-imiz təhsil verənlərin sertifikatlaşdırılması ilə bağlı məsələ 5 ildən bir biz bilirik ki müvafiq qaydada icra hakimiyyəti orqanı tərəfindən sertifikatlaşdırmadan keçirək e, təhsil verənlər və orada ıı, yenə də həmin qurum tərəfindən müəyyən edilir. Hansı şəxslər bəsertifikatlaşmadan keçmirlər? Hamilə qadınlar, uşağının 3 yaşına dəyik sosial məzuniyyətdə olub və həmin məzuniyyətdən sonra bitdikdən sonra 1 ildən az müddətə müvafiq vəzifədə çalışan qadınlar və yaxud da uşağını tək başına böyüdən kişilər. İlk dəfə işə qəbul olanlar 5 il müddətinə azadtdılar. Azı 3 dəfə sertifikatlaşmadan keçmisənsə, sən artıq azadsan. Və sertifikatlaşmadan keçən şəxslər 5 il müddətinə pedaqoji fəaliyyətlə məşğul olmaq hüququ verilir. Əgər sən üzürlü səbəbdən sertifikatlaşmada iştirak etməmisənsə, bu şəxslərin 1 il müddətində iş yeri saxlanılır və təkrar sertifikatlaşmada iştirak etmək hüququ verilir. Təkrar sertifikatlaşmada da iştirak etməyən şəxs sertifikatlaşmadan keçməmiş şəxs hesab olunacaqlar və təkrar sertifikatlaşdırmadan keçməyən şəxslərlə də əmək münasibətlərimiz artıq Azərbaycan Respublikasının Əmək Məcəlləsinə uyğun olaraq tənzimlənəcək. Bütün əlavələrimiz bunlar idi Ümümi Təhsil Qanunu haqqında. Ümid edirəm ki, sizə aydın, anlaşılır oldu, qeydlərinizi götürdüz. Başqa nəsə bir sual, sizə qaranlıq qalan məqam olsa, yazarsınız, cavablandıraram. Sağ olun, özünüzə yaxşı baxın.